fədakarlıqdır ki, o ənənələrdən çıxış edən janrda yazasın. Belə fədakarlardan biri Qəzəlxan Əliyağa Vahid olub. Niyə görə məhz o çıxdı ortalığa? Vahid ancaq qəzəli sadələşdirilməsi ilə xalqın dilində milli şeirlərini yaratdı. Vahid o ənənəni qorumadı. O artıq qəzəl dili deyil idi. Vahidin yaxşı reklaması oldu. Çünki xanəndə oxuduğu kəlmənin mənasını başa düşürdü. Bu kreslonun, o yerə döşənmiş materialın reklama ehtiyacı var. Əliyağa Vahidin reklamaya ehtiyacı yox idi, xalq bunu sevir. Vahidin əgər biz onun haqqında bir söz deyək, onun ruhu incəyir bizdən. Vahid böyük şairdir. Vahidlə nöqtə qoyuldu. Belə bir ənənə yaradıblar ki, Füzuli Seyid Əzim Vahid və burada dayandı. Vahid Arif də olmayıb, heç Salik də olmayıb. İşdiyiz. Əliyağa Vahid dövründə yaşayan bütün qəzəlxanlardan üstün idi. Vahid Arif idi. Vahidin beytini koyduğum sen için gör irfanıcı irfanıcı. Gözeller yad edir hırsidir o gün aya baktığıda. Sen irfandan söhbet eleme Vahid'de. Hayır ya gerek sözünü okşasın ya da sözü özünü okşasın. Vahid'in sözü hemen irfan özüne okşamırdı. Özü de o irfana okşamırdı. Kadın abi bu onun muhafizə aurasıydı. Hemen o içki. Çünkü o içki, içki içmeseydi. Onun sözlerini ciddi kabul ediyordular ve o çetede gedenlerden biri olardı. Leğa Vahid insandı da herhalde. Bu işe de bilir, çeke de bilir. Burada garibe biz danışırıq ile biz Sovet dövründe yaşayırız. Ve o düşünceyle danışırıq. Eğer Leğa Vahid böyle içen idisə veya o birisi işlerle meşhur olan idisə, onda o hansı irfanla danışmak olar? Onlar bizim övlerimizdi. O olmuyor. Aynı zamanda onlar bizim övladlarımızdı. İcazə verin. Ne ata evladına açıq gözlə baxıb sevir, biz də gəlir açıq gözlə baxıb sevir. Vahidin qəzəllərinin əsasında gözəl haqqında Azərbaycanlı təsəvvürünün portretini yaradmaq olar. Əlbəttə ki, olar. Gözəl deyəndə büt, məsələn də büt. Niyə görə büt deyirlər? Büt odur ki, sən ona məhəbbəti verirsən, amma ki, ondan məhəbbət ala bilmirsən. Yəni, bir tərəfli məhəbbətdir. Və bu, gözəl mənasındadır. Yəni, bunun həm rəmzi mənası var, həm həqiqi mənası var. Bunu da gözəl mənasında işlədməklə Vahid həm klasik ənənəyə bağlı gözəli deyib, həm də ki, müasir gözümün qabağında olan gözəli. Şairlərin hamısı haqqında radioda danışırlar, televiziya yox idi. Və sənin haqqında nə vaxt danışırlar? Bir də öləndən sonra. O deyib bunu. Vahid bu işi yubatdı. Vahid, həmin bax bu Vahiddir ki, bu günləri müzakirəyə gəlib. Aydın. Həmin bu Vahid. Aydın. Ki, Sovet dövründə Süleyman Rüstəmlə qəzəl yaşamazdı, Səməd Vurğunla qəzəl yaşamazdı, məhz Vahidlə yaşadı və bizim boynumuzda haqqı var Vahid. İçib yazırsan Vahid, deyir, işçi nə olsaydı, bütün Rus xalqı şair olardamız. Bugün Vahid ruhu deyir ki, bizlərə, xalqa, bir qəmin vardır birin, mindən bir adam bilməyir. Həm bu bir qəm ki, min adamdan biri qəm. Biz istəsək də, istəməsək də, biz ona qayıdacaq, dönə-dönə. Necə ki, bugün qayıtdıq. Qayıdıb, yeni vahid açacaq. Hər dəfə biz ona qayıdanda, hər dəfə yeni vahid açacaq. Salam, biz hər verilişimizdə elə adamlardan danışırıq ki, onlar özlərindən sonra iz qoyublar. Onlar tarix yaradıblar. Onlar bizə, bizim özümüzü öyrədirlər. Dahilərin divanı 20-ci əsr. Bu əsr faciələrlə müşayiət olunub. Dramatik hadisələrlə daim bəşər tarixinə, bax bu əsr belə yazılıb. Biz mədəniyyətimizə köklü şəkildə xas olan ənələrlərdən uzaqlaşmışıq, ayrı düşmüşük. Hələ bu gün də demək olmaz ki, biz onlara qovuşmuşuq. Bax, belə bir dövrdə fədakarlıqdır ki, o ənənələrdən çıxış edən janrda yazasan, o klassik janrda yazasan. Belə fədakarlardan biri Qəzəlxan Əliyağa Vahid olub. Biz bugün yığışmışıq, bu böyük şair haqqında söhbət edirik, amma onun haqqında qısa süjetdən sonra. Əliyağa Məmmədquluoğlu İskəndərov 1895-ci ildə Bakının Masazır kəndində anadan olub. İlk təhsilini Mollaxanada alıb.
uzun müddət xarrat işləyib. Gənc yaşlarından məcmuş şüara şehir məclislərində iştirak etmiş, istedadı yazdığı rəvan, şux qəzəlləri ilə ustad qəzəlxanların rəğbətini qazanıb. Bununla yanaşı Əliağa Vahid haqsızlığa, zülmə, istismara, ədalətsiz bölgəyə qarşı satirik şiirləri ilə o dövr mətbuat səhifələrində çıxış edirdi. Tamahın nəticəsi adlı ilk kitabına da satirik şiirlər daxil edilib. Onun yaradıcılığı elə bir dövrə təsadüf edir ki, bu zaman ədəbiyyatda daha çox ideoloji sosial tərənnümçülüyə, həmçinin epik janrlara üstünlük verilirdi. Vahidə köhnə, vaxtı keçmiş ədəbiyyat yaratdığına görə iradlar tutulurdu. O bir çox hallarda kəskin tənqidlərə məruz qalır və layiqli qiymətini ala bilmirdi. Elə bu səbəbdən də sağlığında bir neçə kiçik istisnaları çıxmaq şərti ilə kitabları çap olunmayıb. Farsçadan klasik şərq ədəbiyyatının incilərini ustalıqla dilimizə çevirməsi bugün də tərcümə nümunələri hesab edilir. Əliağa Vahidin əsərləri kitab şəklində çap olunmayanda belə bu qəzəllər xalqın dilində əzbər idi. Məşhur qəzəlxan şair 1965-ci ildə vəfat edib. Onu xalq böyük izdihamla şəhər boyunca öz çiynində fəxri xiyabana aparıb orada dəfn elədi. Ona rəsmi olaraq xalq şairi adı verilməmişdi. Lakin Vahid gənc yaşlarından artıq xalqın şairi idi. Vahid biləcək qədrini sərraf əgər olsa, saxlar bu gözəl şeirini dürdanələr içirə. Vahid sən ki, Vahid! Fədakarlıqda o tək idi, yoxsa əkdən var idi? Vahid tək deyildi. Vahidin ətrafında çox şair var idi. Amma ortaya çıxan Vahid oldu. Nəyə görə məhz o çıxdı ortalığa? Vahid ancaq qəzəli sadələşdirilməsi ilə. Yəni, Vahid xalqın dilində milli şeirlərini yaratdı. Yəni, ərəb-fars ibarələrindən, izafət tərkiblərindən uzaq misralar, beytlər, qəzəllər, başqa şeirlər yazdı ki, Vahid də məhz qəzəli sadələşdirdi və milli Azərbaycan dilində öz milli qəzəllərini yaratdı. İdris müəllim, bu sadəliyi ona bağışladılar mı? Yəni, böyük şairlər var idi, o şairlərin adını çəkəcək. Hansı məclisdə yığışırdı və o məclisdə o sadələşdirməni bağışladılar mı, ona keçdilər mi? Həmin dövrdə Vahid şeiri sadələşdirməklə bərabər, həm də şeiri qəzəl janrını o vaxtın dilində popüler elədi. Aha, o kökü öyrənik. Onlar hara yığışırdılar? Onların demək, bu zonanın aşağı səsində Tuğay bağları sayılan ərazidə. Bəli. Bu Məşədə Azərin öz o vaxt tələbələri Məcmə-i Şüəra deyilən Şairlər Məclisi adlanırdı. O dövrdə burada Cəfər Cabbarlı, Hüseyin Cavid, sonra Mikail Müşfiq, dövrünün gözəl ziyalıları, musiqiçiləri, aktyorlar, Acar Abbasov orada olub. Onlar yığışırlar o məclisdə. Onlar yığışırlar məclisdə. Demək, dövrünün ziyalıları, aktyorları, əsrin əvvəllərində 15-ci ilə qədər. 15-ci ilə mən Təzkirə-i Şahində yazmışam kitabda. Məclisin tarixini yazmışam və orada göstərilir. 23-cü ildə Bolşeviklər qapadılar. Bir də 80-ci ildə bərpa olundu. İdris müəllimin qardaşı Rüstəm Samidin təşəbbüsü ilə. Çox yaxşı. Deməli, əlbəttə yaxşı dövr bu açıdan çağlı fakt, amma mən davam eləmək istəyərdim ki, deməli, mənim sualım müəyyən qədər orada korrekt olunmalıdır. Mən sual verdim ki, o şairlər ki, klassik ənənəni davam etdirdilər. Onların içərisində Məşədə Azər də vardı, sonra Yusuf Cənnətli. Başqaları var. Deməli, bunlar onlar, o həmin o şairlər dəstəsi ki, onlar qoruyub saxlayırlar. Baxmayaraq, Axundov qamçılamışdı, qəzəl artıq qutardı, yeni ədəbiyyatı keçmək lazımdır, vaxtıdır, bu da başqadır. Yəni, Füzuli, onunla sağolaşmalıyıq. Bax, buna baxmayaraq, bunlar fədakarcasını qoruyub saxlayıblar. Birdən-birə Vahid elə bir ki, bir islahat apardı, dəyişdirdi, yaxınlaşdırdı, yazıçılar ittifaqının üzvü oldu. O, biraz dönüş çıxmadı ki, Firudin müəllim, buyur. Biraz dönüş çıxmadı həmin o məcmən şuaraya. Məsələ belədir ki, 29-cu il yanvarın birindən Azərbaycan xalqının bütün mənəviyyatına qarşı çevrilən bir xüsusi hərəkət oldu. Əlifba dəyişildi, məscidlər qapandı, Azərbaycan xalqı öz keçmişini unutsun. O cümlədən də... Azərbaycan xalqı özü də az iş görməyib bunda. O cümlədən də... Fikirləşməyin ki, ancaq bu kənardan olub, özümüzdə də var o unutqanlıq. Buyurun. Bu mübahisəli tərəfdir. Mübahisəli olsa, buyurun. Demək, o vaxtı ümumi mənbədən ayrılmaq prosesi gedirdi, köklərdən uzaqlaşmaq prosesi gedirdi.
Amma Vahidin böyüklüğü oldu ki, elə bir ki, klasik ənəni ilə müasirliyin arasında bir həlqə oldu. Qoymadı o rabitə qılsın. 29-cu ildə özü çox ciddi şəkildə bunun tərifkeşləri, hətta adamları öldürürdülər ki, bu cismanı aradan götürürdülər ki, bu rabitə olmasın. Vahidin də demək böyüklüyü onda oldu ki, o ənənəni yaşatmaq üçün tərkiblərdən uzaq bir şehir dili yarada bildi. Yani Vahid'in şeylerini okursan, bir sanki söhbət edir. Yani ayrılmadı, eyni zamanda ayrıldı. Törpü saldı. 50-ci illere kadar evlerde yığışırdılar. Elə Məşədi Azərin ve diğer evlere yığışıb, demirəm ki, məclis şu adla edirdi. Ama buna bakmayarak yine de yığışırdılar. Orada məclislər olurdu, şehir məclis, qəzər məclisləri olurdu. Düzdü mü? Bəli, Əli Abbas müəllim Zakinin təşəbbüsü ilə. Nesil müəllim Ağayevin təşəbbüsü ilə. Başqa kəndlərdə, yəni Bakının digər kəndlərində də bu məsələ olur. Məsələ olur ki, məsələn Bakının 32 kəndi var, ətrafında olan Hövsəndən tutmuş Zirə, Ramana, Maşdağa, Birgə, bütün o Noxani. Bu şairlər hər kəsən öz kəndində o şair ki var, onu qoruyub saxlayırdı. Qoruyub saxlayırdı və bunlar birləşirdilər. Harada lazım olanda birləşirdilər. Bir kənddən o bir kəndə, o bir kənddə bu bir kəndə. Bu yaxınlarda Məmməd müəllimin maşlarında Məmməd Nuri, Məmməd Nuri o elmlər namizədə olur. Vahidin, Vahid Şunas. Sovetin vaxtında təəssüf olsun ki, rəhmətə gedirsən, bu məclisdə iştirak edirdi. Orada Vahidin gecəsi keçirilirdi. Bir neçə illər bu aydındır. Bax, bu ilə əlaqədə mən istəyərdim yanaşı oturmuş Mahir Dərvişə sual verim. Çünki o kəndlər haqqında tez-tez verilişlər eləyir. Rejissor Mahir Dərviş. Və bilmək istəyərdim, həmin ənənləri necə daha yaxşı bilərsən ki, onu necə qoruyublar? Mənə elə gəlir, Vahid o ənənəni qorumadı. Qorumadı? Yox, qorumadı. Çünki bayaqdan atlar çəkirsiniz ki, yığışırdılar qəzəlxanlar. O dövrdə Vahiddən zəif şairlər yox idi. Aha. Vahid ümumiyyətlə, o siz bəraət qazandırırsınız ki, o ənənənən deyişdi, milli Azərbaycan dilində qəzəl yazdı. Aha. O artıq qəzəl dili deyil idi. Vahidin dili qəzəl deyil. Vahidin yaxşı reklaması oldu. Kimlərlə? Meyxanaçılarla və xanəndələrlə. Onun meyxanası getirib Vahidi büyünləri çıxıb. Meyxanası. Bəli, meyxana və xanəndələrin ifasında onun qəzəlləri, onun reklaması oldu ki, Vahid gəldi tanındı. Vahid dövründə gözəl qəzəlxanlar olub. Amma bizdə mənə elə gəlir ki, Vahid çox gözəl, bu ittihamdır. Mən indi görüm nə deyəcəklər burada. Amma mənə elə gəlir ki, Əli Ağa Vahid qəzəldə güclü idi, meyxanada yox. Meyxanada ondan qat-qat güclülər vardı. O kimlərin arasında idi? Meyxana deyənlərin arasındaydı. Hə. O xanəndələrin arasındaydı. Xanəndələr də asan yolu tutmuşdu. O vaxtda zan qəzəlxanlar yox idi beyəm. Füzuli oxunurdu. Və bir ara muğam ifaçıları çoxsu əzbərçidir bu gündə. Əzbər yeni qəzəllər axtarmırlar və Vahidlə hamı Vahidlə tanıtırdı onu. Vahid qəzəlləri oxunurdu. Aydındır. Güclü ittihamdır görəydi. Mən Mahir müəllimlə bir barədən razılaşıram. Yəni Vahidin meyxanası Vahidi az populyar eləmir. Dedi ki, xanəndələr Vahidin qəzəllərinə üstünlük verdilər. Nə üçün üstünlük verdilər? Çünki xanəndə oxuduğu kəlmənin mənasını başa düşürdü. Xanəndə Füzulinin qəzəlini oxuyur, amma Füzulinin nə dediyini başa düşmür. Bu olur bəzi mollalar kimi, oxuduğu duanın nə dediyini başa düşmür. Bu, Vahidin dili sadə dildi. Xanəndələr ona çox müraciət edirdilər. Bu bir. İkincisi, xanəndələr Vahidə ürəkləri istəyən mövzuda qəzəl yazdıra bilirdilər. Yəni, Vahid yanaşıydı onlarla. Xahiş edirdilər ki, Vahid, bu mövzuya bir qəzəl yaz, filankəsin oğlunun toyunda oxuyacağım. Və yazırdı Vahid. Vahidin tanınmağının bir səbəbi, Vahidin prodüseri yox idi. Vahid xalqın arasında olub. Loğman Kərimov iştirak edir. Bizim kinomuzun Vahidi. Yəni, Füzulinin dilini xanəndə dərk eləmir. Ona görə də Vahidə müraciət edildi. Füzuldə o Vahid, qəliz deyil axı. Gəlir, yox, çox qəlizdir. Aha. Vahid sadələşdirdi müəyyən dərəcədə. Aha. Amma Füzulinin dilini sadələşdirmək mümkün deyil. Füzuli böyük ustaddır. Qəliz dilli qəzəlxandır. Elə olsaydı Füzulini gözəl tərcümə edirdi. Mənim bir sözüm var. Mən üzr istəyirəm. O dövrdə xanəndələr ancaq Füzulidən Seyrəzimdə oxuyurdular. Ondan başqa müğənnilər heç vaxt hansı şairə oxuyub, hansı qəzəlxanı, hansı şair deyə bilər ki, məndən əvvəl yoxdur bir aşiq yari eşkide, eşkide etsin ben gidip Məcnun'u elan etmişim. Kim diyerdi bunu?
Fikrində mi bir gün gözəlim biz sizə gəldik, sizdən qayıdıq sonra bərabər bizə gəldik, güldük, danışdıq gecənin sübh açılınca, bir incə gül üstündə sizinlə sözü gəldik, gör necə düzü və mil var, gör necə axıcılı var bunu, içində... xalqın içində, xalqa yaxın, xalqın içindən necə deyərlər, mil varı kimi, göz yaşı kimi, xəzərdə o üzrən ləpələr var, axıb gələr, buna necə Vahidi, Vahidin, əgər biz onun haqqında bir söz deyək, onun ruhu inciyəri bizdən, Vahid böyük şairdir, Vahid əvvəldə olunmaz şairdir. Vahidlə nöqtə qoyuldu. Vahiddən sonra da bəlkə olur ha 3 dənə, 5 dənə, 6 amma Vahiddən sonra yoxdur. Mənim aləmdə Vahiddən sonra yoxdur. Vahidin vaxtında hər kəsin vardı, Allah rəhmət etsin. Vahidin dövründə Ağa Səlim, Ağa Hüseyin vardı. Onun ən yaxın dostu, ən yaxın sirdaşı ki, mən o rolunu oynayıram Loğmanla. Orada Ağa Hüseyin deyir ki, Vahidə qismət oldu Fəxri Xiyaban, Ağa Hüseyinə qismət olar Çöllü Biyaban. Orada da sevir bunu. Bu Həz kəsimdən, Aydın, amma cavab olmadı ya. Bircə dəqiqə mən istəyərdim Vahid bir balaca özünü orada özü özünə bəraət qazandırsın. Buyurun. Yo, ümumiyyətlə biz Vahidi danmırıq. Vahid gözəl şairdir. Belə bir ənənə yaradıblar ki, Füzuli Seyid Əzim Vahid və burada dayandı. Hərdən də bəzi şairlər və yaxud da xirdarlar deyir ki, Vahidin bu beyti irfanidir. Vahid irfan irfan olmayıb. Vahid arif də olmayıb, heç salik də olmayıb. Eşdiniz? Deməli, Füzulinin cananı sözünü deyirlər ki, bu ilahiyə xitabən deyir. İrfanı istilah irfan. Bəs, axı, Vahidin cananı bizə çox tanışdı. Riyandı. Nə üçün? Vahid özü də o da Allaha müraciət edir. Mərsindən üstündə dönüb bir gün. O Allaha müraciət edir. Bir dəqiqə də, Füzulində də hələ şeylər var da. Hansı? Hamamiyyəsini götürür. Hamamiyyəsi mənə deyəcəkdim, amma onu da axı başqa ilə əlaqələndirirlər. Əlaqələndirirlər, hansı müqəddəslə? Bir dəqiqə. Mən ittihama qarşı çıxmaq istəyirəm. Əli Ağa Vahid dövründə yaşayan bütün qəzəlxanlardan üstün idi. Hətta bütün külliyyatın da qoy qabağına, Allah rəhmət eləsin Buzovnalı Azəri də, Allah rəhmət eləsin o biri dahiləri də, hərçət dahi dövlər. Müqayisə eləyəndə Vahid heç birindən Əski dördü ki, yuxarı idi. Çünki Vahid Arif idi. Arifliyi hansı? Arifliyi onun, keçmiş ariflərin asarını mənimsəməyindən gəlirdi. O bütün klassikləri əzbər bilirdi. Bu bir. Əzbər bilmək. Bir dəqiqədə. Bizdə şagird vardı, bizdə mexanizator vardı, o da qışa əzbər bilmək. Buyurun. Əzbər bilmək ilə yanaşı, əzbər bilməkli beynə imkan verir ki, sən hansısa bir obrazı işlədəndə artıq o birilərə bənzəməsin. Onların fonunda bir başqa bir obrazı yaradasan. Ha, deməli, yaratdı. Yaratdı da. Çox gözəl. İcazə olar mı? Buyur. Bayanları getdi, irfanı döyürdü. Vahidin beytini qoy deyim sənin üçün, gör irfanıdır, irfanıdır. Gözəllər yal dedir, xürsidir o yin, aya baxdıqda. Sən irfandan söhbət eləmə Vahiddə. Vahiddə irfan da var. İrfan var qəzəllərdə, özü irfandan kənardadır. Ariflik də var, irfan da var. Şair ya gəlir sözünü oxşasın, ya da sözü özünü oxşasın. Vahidin sözü həmin irfan özünə oxşamırdı, özü də o irfana oxşamırdı. Nə rütbə istəmə Vahid, nə şöhrət aləmdə... O kəs ki, rütbə pərəst oldu, bil qədalığı var. Yox, mən hiç eləmədim. Fars poeziyasında, başarıq poeziyasında səhli mümtəni deyilən bir istilah var. Yəni, deyilişi sadə, amma qavranışı, məzmunu qəliz. Qəliz. Vahid sadə yazırdı. Amma Vahidin o şiirlərini, sadə şiirlərini dərindən nüfuz eləyəndə onun geniş mənası məlum olur. Mən bir neçə dəfə bu məclislərdə iştirak eləmişəm. Orada Füzulinin bir beyti ətrafında təxminən 2 saat məclis gedib. Hər hansı bir o Arif deyil, Arif olduğu kim bilməyə dünyaya... Yəni bunun ətrafında 2 saat gedib və açıq qalıb. Mübahisə açıq qalıb. Bir beytin deyil ki, o qədər müraciət edin. Zahirən düz görünürsən, amma içərin əyridir minare kimi. Bir dənə, mən bir dənə, bir sizin müqayisə, Nadir mənim, bir dənə, Nadir mənim, bir dənə, Nadir mənim, üzdədir. Gəlin açığa da, nədir misin? Üzdə deyil. Minare, minare neçə? Vahidi heç vaxt Füzuli ilə müqayisə eləmək olmaz. Füzuli çox dərindir və Vahid Füzuli ola bilməz. Özü deyib də, özü deyib ki, yadigardır, yadigardır, ondan bir şey qalıb buna.
özü də həmin dövrdə Vahid mədrəsədə də mollaxanada dərs alır. Amma Füzuli mollaxanada, mollaxanada dərs alan adamlar. Deməli Qur'anı çıxandan sonra Hafizin divanını, Sədrin Gülüstanını, Bustanını əzbərləməli idi. Vahid mümkün deyirdi ki, Ürfan olmayıydı. Ürfanla xəbəri olmayıydı. Səməd Mənsur vardı. Səməd Mənsurun şeirlərini götürüb qoyanda qarşımızda doğrudan da fəlsəfə açılır. Onun şeirlərində fəlsəfi mən aça bilmirəm özüm üçün. Buna baxmayaraq, mənim etirazım var Mahir müəllimə. Mahir deyir ki, reklamı vardı meyxana, amma o reklamı özü idi. Bu qeyri-adi bir adam idi. Və bunu, deyəsən 80-ci illərin sonunda Şahmar Ələkbərov kinoya gətirdi. Bax, elə onun o cazibəsi, dərviş cazibəsi. Onu dünyasında alıma gəlməzdi ki, günlərin bir günü mən ekranda Loğman Kərimovu Vahid surətində görəcəm. Və bizim Mahir qardaşımız reklam sözü dedi, siz dediniz onu. Ümumiyyətlə, mən istəməzdim ki, elə adamlara o sözü deyək, o reklam. Yaxşı, reklam deməyək. Biraz Amma insanın tanınması üçün gərək onun haqqında danışsınlar da. Bəli. Çünki o qədər dahilər olub ki, onun haqqında hələ bu gündə hansı əsrlərdə gizlənib qalan bizim dahilərimiz var, onlar haqqında danışmırlar. Razısanmı Firdin müəllim? Deməli, haradasa o danışmağa, yaxşı adını qoya, deməyək reklam, haradasa bir yaxşı söz deməyə ehtiyacı var şairin. Alqışa ehtiyacı var mən bəyəlaq. Göz qabağında olanda daha yaxşı olur. Yəni, mən dediyim, qadirəm yəni fikrimə ki, yəni bu kreslanın o yerə döşənmiş materialın reklama ehtiyacı var. İnsanın Əliyağa Vahidin reklamaya ehtiyacı yox idi. Xalq bunu sevirdi. Bu həqiqətdir, bu təbiidir və bayaq Məmməd müəllim haqqında söhbət düşdü. Onun evində dəfələrlə olmuşam o film çəkiləndə. Bəli, həddindən çox olmuşam onun evində və o filmdə mənə çox kömək eləmişdi. Və bizim qardaşımız Kərim oturub burada. Mən biləm ki, bu söhbət gəlib Beyxanaya qəzələ bağlanacaq. Və Məmməd müəllim evində mənə Vahidin öz səsi ilə dediyi meyxananı dinlətdi. Bu hadisə olmuşdu Gəncədə, bir nəfərin toyunda və Əliyağa Vahid meyxana deyirdi orada. Və çox düz əsəbi deyirdi, çox gözəl deyirdi, çox dəqiq deyirdi və sözsüz ki, burada əyləşənlər hamısı Əliyağa Vahidə hörmət olaraq danışırlar və mən də deyirəm. Əliyağa Vahid yeganə şairdir ki, o adama nə reklam lazım idi, nə özünü tanıtmaq lazım idi, lazım deyildi. Sadəcə Əliyağa Vahid və xalq sözü məncə eynidir. Loğman mən, üzrünüz çox gözəldir. Yəni, ona reklam lazım da öyrədi Vahidə. Çünki Vahid həmişə xalqın arasında idi, xalqdan qaçmırdı. Yəni, bəziləri kimi, öz dövründə yaşayan insanlar kimi, ziyalılar kimi, şairlər kimi, xalqdan qaçıb gizlənmirdi. Xalqın arasında, yəni onun hüzür məclisində də görmək olardı, toy məclisində də görmək olardı, bazarda da olardı, çayxanada da olardı. Qeyri, cəmaat toplaşan yerlərin hamısında Vahidi görmək olardı. Buyurun, bizim gənc şairimiz, buyurun. Vahidin bu xalqın içində sevilməsinin bir dənə yeganə səbəbi vardı. Yəni, əsl səbəbi bu idi ki, Vahid özü bu xalqı hədsiz dərəcədə sevirdi. Yəni, Vahidin məhəbbəti ilahi, ülvi bir məhəbbət idi ki, çevrilmişdi öz xalqına qarşı. Bütün qəzəllərin, mən misal vurmaq istəyirəm. Məsələn, Məcnunədən aşıqları Leyla-i Vətəndir. Məsələn, Vahidin əşarında misilsiz dərəcədə dağı qoyulsun kitabı qabağıma, hər qəzəlində vətənə işarı var. Amma onun vətən haqqında yazdığı şeirlər, Süleyman Rüstəmin və yaxud Səməd Vurğunun vətən haqqında şeylərdən çox-çox aşağıdadır yanı. Razılaşıram sizi ilə, mən məhəbbətdən danışıram. Bəli, gözəllər haqqında o ilə yanaşı heç kim dayana bilməz. Yox, mən o məhəbbətdən danışmıram. Mən danışıram insanın batinində, ona görə sözümü belə dedim ki, mən insanın batinindən xəbər olan adam qiymət verməlidir. Bir şey var təsəvvüfdə ki, məsələn, insana bax, Öz içindən nə hiss eləyirsən ona qarşı, bilginən ki, o insan da onu sənə qarşı hiss eləyir. Yəni, Vahidin məhəbbətinin böyüklüyü idi ki, bu xalqı valeh eləmişdi Vahidə. Məsələn, Hüseyin Cavid kimi böyük şəxsiyyəti yanaşanda, adətən adi sözlər dedi, o yar mənə dəftərimiz evdə qalıb deyən Vahid deyir ki, biz bir qatar tuti şiirin süxənlərik, öz nəğməmizlə ziynəti bağı çəmənlərik, Bizdən həmişə zövqalı bərbabi mərifət, biz əhli halə ətri saçan yasəmənlərik. Yəni, bu Hüseyin Cavidə layiqdir və Hüseyin Cavidə vahid nəzəridir. Firdin müəllim, buyurun, sizin çıxışınız var. Bayalar deyirsiniz ki,
Vahid'in beytlerinden. Bir Vahid cihana bağlama bel yok da ahiri. Güya bir evde sen neçə günlük kirayedir. Bir beytin içinde bir kitablı sözdür. İdris müəllim söhbətlerimizin birinde dedi ki, Azərbaycan şehri 20-ci əsrdə çok yüksəkdədir. Ora çatma her adamın işi deyil. Hətta İdris müəllim dedi, Vahid'in de. Buyurun, buyurun. 20-ci əsrdə həmin dövrdə, yəni ki 20-ci əsrin əvvəllərində gör kimlər olub. Mirzə Əbdüxalıq Yusif, Cənnəti, Seyid Zərgər, sonra Səməd Mənsur, bütün bu dahilərdir. Vahid deyir ki, hələ mən Vahidiyəm Azərbaycanımızın. Altəşi eşqə yanan Azərimiz öhdə qalıb. Çap olunmurdu. Çap olunmurdu onlar. Amma Vahid çap olunurdu. Ona görə yox ki, onların dili ağırdı. Yox. Başqa səbəblər vardı. Onlar şəhərdən çox uzaqdılar. Amma Vahid şəhərdəydi. Ona görə Vahid çap oluna bilərdi. Bəzən görürsən ki, güclü yazır, oturur evdə, təbliğ olunmur. Yəni gözləyir, öz sambalını mı gözləyir, ya o cür fikirləşir, onun xarakterindən irəli gələn şeylərdir. Belə yazar da var ki, görürsən, mühitin içərisində olunur. Amma xalqın seçiminə gəldikdə, xalq öz səviyyəsində qəbul elədiyi adamı seçir, ortalığa qoyur. Yəni Əliyağa Vahidin kimi var idi ki, onu təbliğ eləyəsi. Yəni indi ədəbi mühitdə elələri var ki, 40 atlı ilə təbliğ olunur, amma görürsən ki, seçmə gələndə heç seçilmir. İstedadlı adamlar çoxdur. Amma bir də var ki, istedadlı adamı bəyənib seçsinlər, götürsünlər. 1914-cü ildə birinci dəfə Qurtuluş jurnalında çap olunan Əliyağa Vahid artıq göz qabağında idi. Sonra onun bir bəxti də onda gətirdi ki, Sergey Yesenin Bakıya gəldi. Sergey Yesenin Bakıya gələndə onun ətrafına Məcməşvəranın şairlərindən cəm elədilər. Bu da Əliyağa Vahid Rusça pis bilmirdi. Tez-tez söhbət eləməyə başladılar. Onlar hətta bir yerdə yiyib içirdilər də. Bu təbii ki, hökumətin hesabı idi. Çünki onu aldatmışlar. Aydındır, aydındır. Bilir ki, İran'da. Yesenini aldatmışlar ki, İran'da olduysa ama Azərbaycanda, Bakıda idi. Bu Əliyağa Vahidi də bir demək İran şairi kimi təqdim eləmişdilər. Hətta onun üçün xüsusi çuxa tikmişdilər. Və bu da onun yanına gəlib gedirdi. Mənə bir xatirə danışmışdı. Ələkbər Şahid, Allah rəhmət eləsin. Onlar uzun müddət bir yerdə Əliyağa Vahidin rəhməti ilə dost olublar və o xatirəni istəyirəm, o burada danışım. Qısa, deyir, qısa. Çox qısa bir xatirədir. Deyir, üç gün, üç gecə bunlar içirlər. Ruslarda içib ayılmaq var. Demək, Yesenin durur. Vahid növbəti şüşəni açmaq istəyəndə əlini qoyur şüşənin üstünə. Deyir ki, Sperva poeziya, potom pey vodku. Vahid də deyir ki, Sperva lübijinu, potom sosietku. Deməli, indi bu söhbətlərdən, Firidun müəllimin söhbətindən, İdris müəllimin, bizim gənc şairimizin söhbətindən mən belə başa düşdüm ki, bir gizli Vahid var. Bir də bu adamlar var, onun haqqında çox danışıblar, çoxlu söhbətlər var. Bu söhbətlərin bəziləri realdır, bəziləri uydurmadır. Həmişə məşhur şairlər haqqında belə olur. Rəvayətlər onun haqqında çoxdur. O rəvayətlər əsasında həmin o film çəkilmişdi. Şahmar Ələkbərov çəkdi. Həmin Loğman da orada baş oldu, oynadı. Deməli, Vahidin dostu rolunda da, Ağa Hüseyin rolunda da Mirzə müəllim oynamışdı. Bilirsinizmi? Mən hərdən onu qədim Yunanlarda Orfey adında gözələ bu şeylə. Orfey adında bir şair olub. Ona mifik şair olub. Ona bənzədirəm. Orada mənim filmdə nə çox xoşuma gəldi. Orada gedir sonda. Gedir, gedir və bununla tamamlanmır. Bu gedməklə qurtarır. Orfey də gedir. Gedir. Bax, bilirsinizmi? O möcüzə bayağı dediyim odur ki, şair və məst olmaq. Şair və içkidən danışdınız. Bir balaca alüdəçilik. Şair və başqa tiryəkə hətta alüdür. Böyük şairlərimiz şərqdə olub ki, onlar da tiryəkə alü. Məhməd Hüseyin Şəhriyar, o da məcbur olub ağrılardan. Yəni, burada da bir ağrı var idi. Burada da bir elə bir ki, reallıqla barışmayıb, o xəyalı ilə yaşamaq. Nadim Əlim, bu onun mühafizə aurası idi, həmin o içki. Çünki o içki içməsəydi, onun sözlərini ciddi qəbul edərdilər və o 37-də gedənlərdən biri olardı. Bunu ilə izah edirsiniz, siz yalnız? İdris müəllim, siz yalnız? Loğman müəllim, bunu ilə izah eləmişsiniz filmdə onun özü üçün?
Yani ki birisi başka cürdü. Veliyağa vahid insandır da herhalde. Bu içə də bilər, çəkə də bilər. Burada qəribə bir biz danışırıq elə bir Sovet dövründə yaşayırıq. Və o düşüncə ilə danışırıq. Yo, indi ilə danışırıq biz. Bax onun və indi yo, indi desəm indi ilə danışmaq düz deyil axı o. Biz kimlərəsə götürsək böyük, yəni hamı məndən yaxşı bilir onu, böyük rəssamları dünyada. Bu gün böyük müğənniləri, böyük yazıçıları onların hamısı nəinki içki. Yox. Nə böyük əksəriyyəti. Nəinki içki. Başqa işlərdən çıxırlar. Bu ne demek yani? Ve ben bir tane cevap vereceğim ve ümumilikte bir cevap vereceğim. Bayağı sohbet getirdi ki Əliağa Vahid hamı sevirdi, hamı sevirdi, hamı sevirdi. Ve o uzun yol, o bugüne gelip çatan yoldu ki Əliağa Vahid çatır ve gidecek de. Ve başka bir şey de var ki Mirzə işin içindedir. Onu hiç bizim günlerimizde de sevmeyenler çoktu. Hiç o vakti sevmiyordular. Biz o filmin başlayanında bir insanlar vardı ki Əliağa Vahid'in gazeliyle bu hakikattir. Yani o işin içinde olup Mirzə. Mən bir də rəhmətli Şahmar Rəkbəli. Onun qəzəli ilə xanəndə olanlar, sözün əsl mənasında xanəndə olanlar. Kərim, həqiqətlər var. Adam hər şeyi deyə bilmir. Buyurun, buyurun, buyurun. Həqiqətlər var yəni ki. Biz onlara deyəndə ki, bəs getmişdik, oturun çay içirik, çörək yeyirik. Və axırda Şahmar müəllim də çox mədəni insan idi. Bəs bu film başlayırıq, sən istəyirik səni çəkək, çünki sən onun qəzəlləri ilə həmişə qidalanmışsan, bugün də oxuyursan, çox sağ ol. Falan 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 gel çekin. Ve ben Suran Mirzə cümlenin dalını deyir. Mirzə ne cevap verirdiler Mirzə? Xanəndəyə müraciət olundu. Dedi ki koy qalsın əncil de yana. Yani benim vaxtım yoktu. Şahmar Rəhmidi qayıt dedi ki ben əncil de yana gözləyim. Ben mələk kalında çekeceğim. Baya Fürdün müəllim de Loğman müəllim de o içki ve o başqalarını bəraət kazandırdılar ki, Əliağa Vahid də insan idi, o içə də bilərdi. Əgər Əliağa Vahid belə içən idisə və yaxud o birisi işlərlə məşğul olan idisə, onda o hansı irfanla danışmaq olar? O irfan ilahi məstliyi tutmayıb, qəzəl yazmırsa, o onsuz da ilham gələndirsə, bu irfandırsa, o içkisiz də. Və əgər təqiyyə eləyirsə, təqiyyənin, yəni o dövrü nəzərə alırıq. Sual verildi, cavab vermək istəyirsiniz, qardaşımız görür nə deyir. Çox sağ olun. Buyurun. Mən söz verdiyiniz üçün təqiqə bildirirəm. Bəli, Binnət Əsgər şairi. Bayaqdan şairlərdən belə danışdınız, içkidən, tiryəkdən adını çəkdiniz. Şair tiryək də çəkə bilər, içki də içə bilər. Amma olmamalıdır. Amma gəlin Vahidi sevə-sevə yada salaq. Vahid həqiqətən də o adam olmayıb. Yəni xalq arasındakı Vahid içib, yazıb, küçələrdə, yəni sərxoş gəzib. Vahid onlar bizim böylərimizdir. O olmayıb. Eyni zamanda onlar bizim övladlarımızdır. İcazə verin. Necə ki ata övladına açıq gözlə baxıb sevir, biz də geri açıq gözlə baxıb sevir. Bəli, və düzünü gözümüzü yummayaq. Buyurun. Bugün düzünü demək lazım. Şahin müəllim bayaq bir qəzəl oxudu. Əsl müasir dilimizdədir. Füzuli də öz müasir dilində yazıb. Hər kəs başa düşüb. Bugün Füzulini hər kəs başa düşə bilməz. Şahin müəllim buyursun. Və mən sualım var. Bugün qəzəlxanlar var ki, yenə həmin o sözün arxasına bir ə artırmaqla və yaxud çeşmi giryan sözünü istifadə eləməklə yazırlar ki, bunu gənclər başa düşmür. Sizdə niyə yoxdur o? Bilirsiniz, bu ümumiyyətlə hər bir dövrün öz ədəbi dili olub. Məsələn, Füzuli dövrünün ədəbi dili Füzulinin yazdığı dil idi. Vahidin dövrünün ədəbi dili bizim bugünkü dilimiz olub. Və bugün də qəzəlxanların vətəndaşlıq borcudur ki, bugünün dilində, hamının başa düşdüyü dildə qəzəllərini yazsınlar. Düzdür, belə ki, qəzəl yazmaq çətindir. Ərəb, Fars, Türk sözlərindən ibarət qafiyə düzməyə nə var bəyən? Bir halda ki, məsələn, mən özüm şərqşünasam da, Fars dilini pis bilmirəm, 13 il Əfqanistanda işləmişəm, Ərəb dilindən məlumatım var, amma mən Ərəb, Fars sözlərindən sərf nəzər eləm. Təmiz Azərbaycan dilində yazmışsınız. Çox yaxşı, dilində. Əhsən, mənim Firdun müəllimə sualım var, biz qutarırıq. Bax, Firdun müəllim, biz burada çox belə getdik, mən açıq mənim üçün gizlidir, mən gəlir geyim təzədən oxuyum, görüm ki, orada ürfan, orada o fəlsəfələr haradadır, mən görməmişəm. Amma mən belə bir sualım var, qoy bəsit görünsün. Vahidin qəzəllərinin əsasında, gözəl haqqında Azərbaycanlı təsəvvürünün portretini yaradmaq olar? Əlbəttə ki, olar. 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 Deməli, onun cananı yerdədir, yuxarıda deyil. Həm yerdədir, həm yuxarıdadır. O necə olur? Olur, olur. Bu saat deyim. Vahidin ustalığı onda oldu ki,
demek temiz Azerbaycan dilinde o istilahları tercüme eledi. Ama o istilahların adice mənalarından başka bir de simvolik mənaları vardı, rəmzi mənaları vardı. O rəmzi məna itdi. İtdi. O rəmzi məna tercümədə itdi. Çünkü tertemiz Azerbaycan dilinde işleyəndə o bayağı fena sözü işlendi. Fena sözü yox olmadı mıydı? Ərib ölməkdi mi? İtməkdi miydi? İrfani istilah. Ama həm də irfani istilah. Fena billah. Bu şiirleri, klasik edebiyattaki şiirleri koyanda o sözler tekcə adi sözler değil. Onların içinde hem de bir rəmz mənası var. Yani Vahid neyledi? Vahid götürdü onu tertemiz Azerbaycan dilinde elədi. O rəmzli mənası itdi. Ama eyni zamanda o rəmzi məna qayda bilir. Gözel deyəndə büt, məsələn də büt. Niyə görə büt deyirlər? Büt odur ki, sən ona məhəbbəti verirsən, amma ki ondan məhəbbət ala bilmirsən. Yəni bir tərəfli məhəbbətdir. Ve bu gözel mənasındadır. Yani bunun hem rəmzi mənası var, hem həqiqi mənası var. Bunu da gözel mənasında işlətməklə Vahid hem klasik ənənəyə bağlı gözeli deyib, hem de ki müasir gözümün qabağında olan gözeli. Qulağımı vardı, soruşurdu ki, bu şairlerin hamısı haqqında radioda danışır, televiziya yox idi. Ve sənin haqqında nə vaxt danışır? Deyirdi öləndən sonra. O deyib bunu. Vahid o vaxt deyib, demirdi ki, mən Füzuliyəm. Düzdür. Yadigardır. Yadigar deyirdi, demirdi ki, mən Füzuldan artığım. Demirdi. Ama mən demirəm ki, Vahid bugün yoxdur. Vahid ola bilər, Vahid kimdə olsun. Ama Vahid ola bilməyəcək. Mən bayağıdan tərəddüd edirəm bəzi fikirlərə. Ancaq mən deyirəm ki, bu sözlə dayanmayaq ki, Vahid qutardı getdi. Vahiddən sonra bir gün inkişaf var. Bugün elə qəzəlxanlar var. İnkişaf eləyib və inkişaf eləyəcək. Vahidlə tamamlanmayaq. Bu ənənə davam edir. Əksinə mənim bu şəxsi fikrimdir ki, Vahid bu işi yubatdı. O ənənənə ki, qəzəl ənənənə dəyişdi. Milli dildə yazdı və bir balaca bizim gənclər o dildən uzaqlaşdı. Və bugün nəhayət bu bərpa olub. Bugün gözəl qəzəlxanlar yetişir. Aydındır, ama sen təzə mübahisə açırsan, ama biz baktığımız sadece. Yeni vahiddən olacak. Yeni vahid olmaq için xalqın içinde olmaq lazım. Xalqdan kaçmaq olmaz. Eğer sen istesen, sen sevsinler, hökümdür ki, sen ya da efirde görsen, sen radio sen, sen yok. Sen de xalqın arasında ol, xalqdan kaçma, təvəzzükar ol, sadə ol, vahid kimi. Xalq sen həmişə sevecek. Əla, əla. Üdüs məlim. Vahid olub. Yine de var. Yine olacağı da. Ne için? Çünkü Vahid her barədə yazdı. Deyir ki, fələk büküb belimi intiqam alır məndən. Ədunu gör ki, bu halətdə kam alır məndən. Mənimlə daim o kəslər ki, həm piyavləydi, nə cami lütfedirindi, nə cam alır məndən. Nizami gərdişi çərxın nizamidən düşsün. Nizami işlətimi bir nizam alır məndən. Burada felsefe mi? Vahid ustad idi. Güzel. Vahid, hemen bak bu Vahid'di ki, bu günler müzakereye gelin. Aydın. Hemen bu Vahid. Aydındır. Sağ ol. Güzel, güzel. Azerbaycan edebiyatında ve Azerbaycan umumi hayatında hemşe ustad şəxsiyyətler olub, şair olmağın nasıl olmayaraq, yani şair, qeyri şair de olabilir. Bu silsilə şeiriyyat aləmində də davam eləyirdi. Seyid Əzim, Mirzə Əbdülxaliq, Yusif, Vahid, Həcm Əli kimi ustad qoydu getdi. Yəni bu silsilə yenə də davam eləyəcək, Vahidlər yetişəcək zamanəsində. Amma Vahid o silsiləni bizə çatdıran ən böyük xidməti Vahidin o idi ki, Sovet dövründə Süleyman Rüstəmlə qəzəl yaşamazdı, Səməd Vurğunla qəzəl yaşamazdı, məhz Vahidlə yaşadı və bizim boynumuzda haqqı var Vahidin. Allah onu rəhmət eləsin. Gəlin belə danışaq. Herkesin öz yeri var ve herkes öz yerini tapıbsa ona layıqdır. Gəlin onlar hakkında danışmayaq, söhbət əliyəğe vahiddən gedirsə. Ve qayıdıram bir sözümü deyim, bayağı işçidən getir söhbət. O vaxt deyiblər ki, sən içib yazırsan, kardeş, ben başka cür dedim ha. Deyib içib, yazır, içib yazırsan vahid. Deyib işçi ne olsaydı, bütün Rus xalqı şair olardı hamısı. Sağ ol. Yani en azından o qaranquşun dimdiyində gətirdiyi su qədər də olsa alqışa layiqdir, hansı ki bu müqayisədən çox yüksəkdir. Bugün Vahid ruhu deyir ki, bizlərə, xalqa, bir qəmin vardır birin, mindən bir adam bilmir. Həm bu bir qəm ki, min adamdan biri qəm bilmir. Allah rəhmət etsin. Allah rəhmət etsin də, icazə verin tamamlayaq, icazə verin tamamlayaq.
Bayağı güzel bir söz dedi ki, gəzəl davam edir, gəzəl olacaq, yeni gənc şairlər gələcək, mərhələlər gələcək və gəlməkdədir. Azərbaycan ədəbiyyatı davam edir və bu ədəbiyyatda bir nəfər var. O, bilməm, siz işlətdiniz, yəni mən işlətdim, dərviş cazibəsi. O daim özünə çəkəcək, o daim öz şeirlərinə çəkəcək bizi. Biz istəsək də, istəməsək də, biz ona qayıdacaq, dönə-dönə, necə ki bugün qayıtdıq. Qayıdıb yeni vahid açacaq. Hər dəfə biz ona qayıdanda, hər dəfə yeni vahid açacaq. Çox sağ olun, bura yığışdığınıza görə, maraqlı söhbətlərə görə. Dahilərin divanı davam edir, sağ olun.